Asan Xidmət Təhsil Nazirliyinin dəstəyi ilə Sənədsiz Məktəbli Qalmasın sosial aksiyasını davam etdirir. Səyyar Asan Xidmət çərçivəsində həyata keçirilən sosial aksiya zamanı Bakı şəhərində yerləşən ümumi təhsil məktəblərində şagirdlər üçün şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi təmin edilir. Mən dəstəyimdən yayınıb, vaxt itilib, asan xidmətə şəxsiyyət vəsiqəm üçün getmədim. Məktəbim mənə təşkil elədi və mən belə daha tez öz şəxsiyyət vəsiqəmi ala bilərim. Rayon qeydiyyatındayıq, sınıf qeydiyyatında. Nə vaxt itişisi olmadı, belə deyək, asan bir formada, rahat formada sənədlərimizi götürə bildik. Sənədsiz məktəbli qalmasın aksiyasının məqsədi şagirdlərin asan xidmət mərkəzinə gəlmədən, vaxt itkisi olmadan müvafiq xidmətdən yararlanmalarıdır. 2017-ci ildən bu günə kimi keçirilən sosial aksiya zamanı 1000-dən çox məktəbli bu xidmətdən yararlanıb.